çimərlikdən istifadə edə bilirik. Şıx, qızovna və novxanada potensial ölüm çimərlikləri var. İnsanlar çimməyin. Dövlət qurumu sırf publik hüquqi şəxs kimi onlara xidmət göstərir. Ay, Rami müəllim, yaxşı göstərsə bu qədər adam niyə boğ olur? Nabran zonasında orada inəklər otlayırlar bataqlıqda. Ora yaxınlaşmamışdan o boruya 2 kilometr qalmış o ifunət, bəli, iyi. Biz dəfələrlə hər il, keçən ildə, bu ildə bu məsələləri qaldırırıq. Amma bu sahibkarlarda bir dönüş görmürük. Dünyanın heç bir yerində dənizin sahili çimərliklər hasara alınmayıb. O hasara alınmış çimərliklərdə qiymətlərin son dərəcə baha olması məni narahat edir. Biz dənizə belə gedəndə özümüzlə bir sumka yemək aparırıq ki, elə bil biz dənizdə acından öləcəyik. Dənizə girməyə görə insanlardan 35 manat, 45 manat pul almaq düzgün deyil.